Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Putin Prigojini bağışlamayacak. Oxu24.com CNN'ə istinadən xəbər verir ki, Moskvaya yürüyüş keçirən Wagner'in rəhbəri Yevgeni Prigojin üçün Rusiya hakimiyyəti ilə onun rəsmən bağlanması və Belarus'a köçməsinə icazə verilməsinə dair razılaşmaya baxmayaraq təhlükə hələ də keçməyib. Putin satqınları bağışlamır. Putin Prigojin sən Belarus'a gedirsən desə belə o yenə də satqındır və düşünürəm ki Putin bunu heç vaxt bağışlamayacaq. CNN Moskova bürosunun keçmiş rəhbəri və Rusiya məsələləri üzrə ekspert Jili Doğen deyib. Ola bilsin Doğert əlavə edib ki, Prigojini Belarus'da çıxarmaq olar. Lakin bu Moskova üçün çətin dilemadır. Çünki Prigojinin bir qədər dəstəyi var. O harada olmasından asılı olmayaraq təhlükəlidir.